bütün dünyada yayıldığı kimi Azərbaycanda da koronavirus pandemiyası yayılıb və virusun Azərbaycanda müəyyən təsirləri var ki, bunların bir də iqtisadiyyat sahəsində. Ümumiyyətlə, koronavirus dövründə Azərbaycan iqtisadiyyatı hansı vəziyyətdədir və bundan sonraki gözlənilən vəziyyət necədir? Mən hesab edirəm ki, Azərbaycan iqtisadiyyatı həm də bu pandemiya dövründə neft qiymətlərinin kəskin aşağı düşməsi səbəbindən həm də əlavə olaraq digər ölkələrdən daha çox əziyyət çəkir və 20-dən yuxarı iqtisadi sahəyə bunun təsirləri haqqında İqtisadiyyat Nazirliyi məlumat verdi. Birbaşa isə təsirləri bilirsiniz, otelçiliklə, turizmlə, digər daşımalarla bağlı olan bu ölkələr arası məhdudiyyət tətbiq olunduqda təqribən ona yaxın sahəyə də birbaşa təsiri var. Yəni, onların fəaliyyəti tam dayandı. Ancaq İqtisadiyyat Nazirliyində açıqlanan rəqəmlər var. Təqribən gündəlik ziyan 110-150 milyon manat arasında qiymətləndirilib və hesab edirəm ki, bu bir az təbii ki, dəqiq rəqəmlər deyil, ancaq real sektora çox böyük ziyan vurulub. Dediyim kimi, gediş-gəliş olmadıqdan, iqtisadi fəaliyyət azaldıqda real iqtisadiyyata daha çox ziyan dəyir və insanlar alış-veriş etmədikdə, insanlar gediş-gəlişi olmadıqda, həm də biznes çökür. Biznesin çökməyinin bir çox səbəbləri də iqtisadi əlaqələrin xarici ölkələrlə olmasıdır. Çünki Azərbaycan iqtisadiyyatı nadir iqtisadiyyatlardandır ki, daha çox istehlak mallarından asılıyıq biz ölkə olaraq. Və müxtəlif ölkələr əgər müxtəlif məhdudiyyətlər tətbiq edirsə, qida məhsullarından bağlı və ya sanitar kimi gigiyenik məmulatlarla bağlı, yəni ixraçla bağlı məhdudiyyətlər tətbiq edirsə, Azərbaycan iqtisadiyyatında bunu tez bir zamanda həyata keçirmək mümkün deyil. Yəni o baxımdan hətta belə maska ilə olan problemlər pandemiyanın ilk dövrlərində, yəni maska zavod açılana qədər, gördünüz ki, insanlar çox ajiotaj keçirdilər. Yəni bu, həm də ki, mən hesab edirəm ki, hökumət çox gec başladı pandemiyanın qarşısını almağa. Azərbaycan hökuməti həm də iqtisadi situasiyanı stimullaşdırmaq üçün çox ciddi addımlar atmadı. Və Yaponiyadan tutmuş Amerika Birləşmiş Ştatlarına qədər ölkələrin əksəriyyəti maliyyə-iqtisadi böhranlar zamanı belə əhalinin istehlak mallarını alması üçün, təşviq etməsi üçün əhaliyə yönəlik, ailələrə yönəlik yardımlar edirlər. Və bu yardımlar əslində öz-özlüyündə iqtisadiyyatın canlanmasına səbəb olur. Yəni, vətəndaş yardım alırsa, o yardımı nedir? Gündəlik istehlak mallarının alınmasına, kommunal xidmətlərin ödənilməsinə xərcləyir və həmin vəsaitlərin də təqribən 30% yenidən büdcəyə qazanılır. Yəni, Azərbaycanda olan yardım kifayət edir mi? Mən hesab edirəm ki, çox acınacaqlı hal oldu və bu həmin sosial şəbəkələrdə gedən məlumatlardan, həmin internet resurslarında olan videolardan da məlum oldu ki, insanların işsiz olaraq status alıb 190 manat almaq istəyənlərin sayı çox kifayət qədərdir. Bu bir daha onu sübut etdi ki, bunu ölkə başçısı da etiraf etdi və İqtisadiyyat Nazirliyi də bunu etiraf etdilər ki, Azərbaycanda real işsizlərin sayı çox yüksəkdir. Yəni, biz təqribən 4,6% son statistikaya görə işsiz elan edirik. Ancaq məlum oldu ki, 2 milyona yaxın vətəndaşımız heç bir yerdə işləmir və bunlar günəmuz orada-burada çalışan insanların bunun əksəriyyəti bir çoxu kənd təsərrüfatında işləyən kimi göstərilir statistikada, ancaq faktiki olaraq onlar işsizdirlər. Və kölgə iqtisadiyyatının həcmi ortalığa çıxdı. Yəni, kölgə iqtisadiyyatının həcmi katastrofik böyükdür. Və bu kölgə iqtisadiyyatını yaradan səbəb, dediyim kimi, məmur sahibkarlığıdır. Və bunun vətəndaşla əlaqəsi yoxdur. Bu mənada kim istəyər ki, keçsin, gələcəyini təmin etməsin, sosial sığorta ödəməsin, o işləmiş olsaydı, normal onun deyək əmək haqqı verilmiş olsaydı, təbii ki, ondan gələcəyini də təmin etmiş olardı. Bu mənada hökumətin fərdə yönəlik addımlarını biz görmədik və bu çox təəssüf verici haldır ki,
Azərbaycan bu qədər zəngin olmasına baxmayaraq, zəngin ölkə kimi görünür, xarici ölkələrin timsalında, xarici reportyorların reportajlarında biz zəngin ölkə kimi göstərilirik. Bizim xarici ölkələrdə saxlanılan vəsaitlərimiz 50 milyarddır. Ancaq bu 50 milyarddan vətəndaşa nə xeyri var? Bu mənada vətəndaşa yönəlik addımların atılmaması hökumət üçün, mən hesab edirəm ki, baş ucalığı gətirmədi. Bəs bu nəyin səbəbidir? Dediyim kimi, səbəb odur ki, biz bir tərəfdən deyirik ki, işsizlik azdır. Çünki statistik rəqəmləri əl gəzdirilir müxtəlif qurumlar və ölkədə situasiyanı yaxşı göstərmək üçün müxtəlif sahələri rəhbərliyi edən şəxslər statistik rəqəmləri saxtalaşdırırlar. Və nəticə itibarilə hökumət bütövlükdə, yəni iqtisadi rəqəmlər doğru olmalıdır ki, gələn ilin proqnozları olsun və yaxud iqtisadi perspektivlər və yaxud strateji inkişaf perspektivləri normal hökumət proqramlar hazırlasın. Əgər statistikada göstərilirsə, hər şey gözəldir, iqtisadi artım var, ölkədə işsizlik azdır, ölkədə məhsul istehsalları kifayət qədər yüksəkdir. Məlum olur ki, biz bazarlardan, marketlərdən məhsul aldıqda biz görürük ki, onların mütləq əksəriyyəti xarici ölkələrdə istehsal olunmuş məhsullar. Yəni, bu onu göstərir ki, hər bir kəs öz sahəsində, rəhbərlik edən sahəli, müxtəlif nazirliklər, komitələr, qurumlar, rayon icra hakimiyyəti başçıları rəqəmləri şişirdirlər və ölkə rəhbərliyinin qarşısında raport verirlər ki, onun rəhbərlik etdiyi sahədə hər şey gözəldir. Ancaq pandemiya onu ortalığa çıxartdı ki, bizim iqtisadiyyatımız acınacaqlı vəziyyətdədir. Həm işsizlik baxımından, həm vətəndaşların deyək ki, sosial təminatı baxımından bu bir daha doğru statistikanın olmadığını etiraf etdirmiş oldu. Pandemiya həm də çıxartdı ki, biz deyirik, yəni hökumət deyir 4.6% işsiz var və 600 min insana 190 manat ödənilir. Yəni bu da ziddiyyət təşkil edir mi? Təbii ki, bu da özü-özünə ziddiyyətdir. Ancaq məlum oldu ki, 600 min yox, daha çoxdur işsiz. Və yeni gəlmişkən mən onu qeyd edim ki, normal işsizlik əslində normal ölkələrdə, iqtisadiyyatı oturuşmuş ölkələrdə 8-12% olduqda o hökumətlər, belə deyək ki, özlərini yaxşı işləmiş kimi göstərirlər. Və bu belə təqdim olur. İqtisadiyyatda 8-10% işsiz olması normaldır. Ancaq real işsizlikdən gəlir. Həmin ölkələrdə 8-12% arası olan işsizlərə təbii ki, hökumət müavinətlər verir. Ancaq bizdə müavinət alanlar məlum oldu ki, 80 minə yaxındır. Yəni, ən uzağı. Yəni, deyək ki, o da ki, son bir il ərzində əl gəzdirilmiş dırnaqarası əl gəzdirilmiş rəqəmlərdir bunlar. Ona qədər işsiz kimi, rəsmi işsiz kimi müavinət alanlar təqribən 40 min nəfər idi. Yəni, iki dəfə bunu artırmışdılar. Nəticə itibarilə pandemiya dövründə də nəzərə aldılar ki, güya yerlər bağlanmış iş yerləri və işsizlik artıb. 600 min nəzərdə tutdular. Məlum oldu ki, müraciət edənlərdən də təqribən 2 milyon nəfər bizdə Azərbaycanda faktik olaraq işsiz var. Təbii ki, pandemiya hökumətlər üçün bir fürsətə çevrilməlidir. Yəni, o zəif nöqtələrini görməlidir iqtisadiyyatın, sosial həyatın, təhlükəsizliyin və digər elementlərin və hökumət gələcək addımları buna yönəlik, bu negativləri aradan qaldırmağa köklənməlidir. Çox təəssüf edirəm ki, son olaylar, yəni bu sərt karantin rejimi də mən buna münasibət bildirməyə özümə borc bilirəm. Vətəndaşların çox mənzilli binalarda, yaşayış binalarında, həyətlərində, yəni yaşayış yerlərindən 50 metr, 100 metr məsafədə gəzişməsinə və yaxud belə demək olsa, polis dözümsüz yanaşdı və operativ qərargah bunu doğru idarə edə bilmədi. Polis təbii ki, əmrə tabidir, bunu deyə bilərlər. Operativ qərargah hansı qərarı verib, ona uyğun da uyğulamanı aparır. Ancaq heç bir ölkədə belə bir, yəni karantin dövrünün sonuna yaxın belə bir hadisələrin olması nəzərə çarpmadı. Və polisin belə davranması, insanları bloklardan, evlərdən sürüb çıxartması, terrorçular kimi həbs etməsi mənzərəsi çox üzücü idi. Mən buna çox heyfslənirəm. Mən hesab edirəm ki, ölkənin siyasi rəhbərliyi polis vətəndaş münasibətinin yenidən update olunması, yenidən perezaqrus olunması, yenilənməsini təmin etməlidirlər. Çünki
mən müşahidə etdiyim odur ki, qarşı durma artan xətlə gedir və bu bizim gələcəyimiz üçün bir təhdiddir.